Bir neçə gün əvvəl çox sadə bir iş modeli haqqında TikTok'a video paylaşmıştım və həmin video çox izləndiyinə görə insanlar tərəfindən çoxlu sual gəldi. Və mən də gördüm ki, kanalda ümumiyyətlə bu iş modeli haqqında video paylaşmamışam və belə qərara gəldim ki, geniş bir video hazırlayayım və içində ətraflı məlumat verim. Elə isə bu tərzdə daha çox video üçün kanala abunə olmağı unutmayın, biz isə başlayaq. Bəhs etdiyim iş modeli stok fotoqrafları adlanır və bir çox peşəkar fotoqraflar arasında geniş yayılır. Burada məsələ nədir? Siz çəkdiyiniz şəkilləri bir sayta yükləyirsiniz və həmin saytda insanlar şəkilləri yükləmək istəyəndə və yaxud alanda sizə gəlir gətirmiş olurlar. Təbii ki, burada şəklin keyfiyyətindən və məzmunundan çox şey asılıdır. Yəni, daha keyfiyyətli, daha lazımlı şəkillər, insanlar tərəfindən daha çox axtarılan və yaxud qeyri-adi şəkillər təbii ki, daha çox endiriləcək və sizə də daha çox pul qazandıracaq. Burada nəinki şəkillər, eləcə də videolar, animasiyalar və qrafiklər də satılır. Təbii ki, bu sahədə çoxlu sayda sayt var və ekranda yerləşdirilmiş əvadlarını, amma mən bugün birindən bəhs edəcəm və digərləri də təxminən eyni məntiqlə çalışırlar. Bəhs edəcəyim sayt Shutterstock adlanır və bir çoxunuz təbii ki, bunu eşitmişsiniz. Çünki Shutterstock daxilində çoxlu şəkillər var və həmin şəkilləri öz videolarınızda, işlərinizdə və peşəkar şəkildə istifadə edə bilərsiniz. Təbii ki, bu şəkilləri pulsuz formada yükləyənlər də olur, amma onların həmin şəkillər üzərindən pul qazanma və yaxud hər hansı bir commercial fəaliyyət üçün istifadə etmə haqqları yoxdur. Ona görə də bir çoxları bu kimi saytlara, yəni Shutterstock, Adobe Stock, Getty Images və s. kimi saytlara abunəlik haqqı ödəyirlər, xüsusilə də davamlı şəkildə məzmun yaradan insanlar müəyyən bir abunəlik haqqı ödəyirlər və həmin abunəlik haqqına görə önə çıxan və lazım olan şəkilləri, videoları istədikləri kimi rahat şəkildə videolarında və yaxud işlərində istifadə edirlər. Yəni, əgər sizin şəkliniz hər hansı bir məzmun yaradıcısının xoşuna gələrsə və yaxud cəlb edərsə və həmin şəxs o şəkli yükləyəndə təbii ki, sizə müəyyən bir miqdarda pul qazandırmış olacaq. Dediyim kimi, burada qazanacağınız məbləğ sizin yüklədiyiniz şəkillərdən çox asılı olacaq, amma mən həmin videonun kommentlərində gördüm ki, bir çox insanlar burada aylıq 50-60 manat və yaxud 100 manat kimi məbləğlərdə pul qazana bilirlər. Əgər məncə sadəcə maraq üçün çəkdiyiniz şəkilləri sırf Instagramda, Facebookda, başqa yerlərdə paylaşmaq əvəzinə buraları da paylaşaraq insanlar tərəfindən istifadə olmasına nail ola bilərsiniz və təbii ki, bir tərəfdən də pasiv gəlir əldə edə bilərsiniz. İndi sizə necə hesab açdığımı və necə şəkil yüklədiyimi, üstəlik ödəmələri necə aldığımı göstərəcəm. Əvvəlcə, həmin saytların özünə daxil olmuruq, yəni saytların sonuna contributor sözü yazaraq həmin saytlara daxil oluruq. Məsələn, mən Shutterstock göstərdiyimə görə Shutterstock Contributor saytına daxil olacağım və orada qeydiyyatdan keçəcəm. Sadəcə mail vasitəsilə ad soyadınızı yazaraq və bir də şifrə yaradaraq qeydiyyatdan keçmək mümkündür. Qeydiyyatdan keçdikdən sonra bizdən əlavə bilgilər istəyəcək. Təbii ki, bu bilgilərdə rəsmi adımızı, soyadımızı, yaşayış adresimizi, daha doğrusu qeydiyyat adresimizi və postkodunu yazmaq lazımdır. Burada da hər şeyi sətir və sətir olduğu kimi doldursanız kifayətdir. Yəni küçənin adını, yaşadığınız şəhərin adını və yaxınlıqda olan bir postun kodunu tapmaq sizə kifayət edəcək. Əgər post kodunu bilmirsinizsə, Google-a sadəcə yaşadığınız rayonu, məsələn, Sabahat rayonu post kodu yazaraq, həmin ərazinin post kodunu öyrənə bilərsiniz. Təbii ki, bu məlumatlar sadəcə rəsmi olaraq lazımdır, yəni həmin saytda satış edən insanların rəsmi olaraq harada yaşadığını bilmək istəyirlər, amma digər heç bir texniki səbəbdən adres onlara lazım olmayacaq. Yəni, onlardan sizə nəsə bir bağlama və s. kimi şeylər gəlməyəcək. Hesabımızı açdıqdan sonra biz payment listəsində ödəmələr işini həll eləməliyik, çünki əsas məsələ buradan ödəmə almaqdır. Ödəmə almağın burada görünən bir neçə variantı var idi, amma mən Payoneer olduğuna görə Payoneer-dən istifadə elədim və Payoneer hesabı açmaq, təsdiq etmə haqqında da kanalımda video var, istəsiniz baxa bilərsiniz. Payoneer-i qoşanda sadəcə mailinizi, kodunuzu yazaraq daxil olursunuz, icazə verirsiniz, hesabları bir-birinə bağlayırsınız. Yəni necə ki eBay-də sinxronlaşdırdıq hesabları, burada da hesabları sinxronlaşdırırıq və artıq biz orada ticari ortaqlar hissəsinə daxil olanda orada Shutterstock-u görürsə, deməli hesablar bir-birinə bağlanır. Payment hissəsini bir-birinə bağladıqdan sonra növbəti məsələ təbii ki şəkillər və yaxud videoları yükləmək olacaq. Burada təbii ki peşəkar və yaxud qeyri-peşəkar olaraq çəkdiyiniz şəkilləri yüklə bilərsiniz, amma unutmayın ki yüklədiyiniz şəkillər hər hansı bir insana lazım olmalıdır və yaxud hər hansı bir insan məcbur olub o şəkili yükləməlidir ki, onu öz proyektində, videosunda və yaxud öz şəklində istifadə edəcək. Yəni buna görə də mənim üçün ən məntiqlisi bəzi qrafiklər, animasiyalar və bu kimi şeylər işləməkdir. Çünki çox insan YouTube videoları yaradarkən və yaxud başqa videoları yaradarkən bunlardan istifadə edir. Əgər bacarığınız varsa videoları da çəkib paylaşa bilərsiniz. Yəni stok videoları paylaşa bilərsiniz ki, bunlar da çox şəkildə endirilir. Çünki insanların bir çoxu telifsiz stok videoları axtardığına görə sizin də bu tərzdə videolar çəkməyiniz yaxşı olacaq. Hər hansı bir şəkili satışa çıxarmaq üçün oradakı upload hissəsindən şəklimizi seçirik. Mən əvvəllər çəkdiyim bir şəkli seçdim və daha sonra şəklin adını yazıb və digər məlumatları yazıb davam edirik.
Şaşin adın səsində onu düşünmək lazımdır ki, insanlar burada hansı adla bu tərz şəkillər axtarır. Məsələn, mənim yerləşdirdiyim şəkildə bulud olduğuna görə mən də həmin şəkil daxilində bulud sözünü daxil elədim. Çünki insanlar hər hansı biri Shutterstock daxilində bulud yazdıqda mənim şəkillərim önə çıxmalıdır. Şəkili upload eləyəndən sonra bəzi detalları da yazacağıq və bizə hashtaglər verir ki, daha doğrusu keywordlər verir ki, həmin keywordləri də şəkillərə əlavə edək və əlavə elədikdən sonra artıq şəkili pending hissəsinə göndərmiş oluruq. Yəni onlar bizim şəkilimizi baxırlar, incəliyirlər və incəlidikdən sonra artıq şəkilimiz hər kəs üçün əl çatan olmuş olur. Beləcə şəkilimiz insanlar üçün əl çatan olduqdan sonra artıq onlar rahat şəkildə bizim şəkillərimizə baxaraq xoşlarına gələndə onlara endirirlər. Burada önəmli olan bir detal var, onu nəzərə almaq lazımdır ki, insanlar Shutterstock-a daxil olan məzmun yaradıcıları hansı şəkillərdən istifadə edirlər və yaxud onların ən çox nəyə ehtiyacı var. Məsələn, əgər siz bir qrafik dizaynersinizsə, müxtəlif animasiyalar, emojilər və s. şəkildə şəkillər hazırlaya bilərsiniz. Məsələn, hazırladığınız qrafikləri oraya indirə bilərsiniz, çünki insanların bir çoxu qrafikləri indirərək istifadə edir. Məsələn, ox işarələri, başqa formalar və s. kimi şeylər çox məşhurdur. Ona görə də digər dağ, daş, təbiət, bulud və bu şəkillərdən fərqli olaraq insanlara lazım ola biləcək və birbaşa onların ehtiyaclarını qarşılaya biləcək şəkillər işləməyiniz daha yaxşı olar. Təbii ki, digər şəkillər satılmayacaq və indirilməyəcək deyə bir şey yoxdur. Onlar da indiriləcək təbii ki, amma davamlı şəkildə bura şəkillərinizi yükləməlisiniz və daha ön sıralara çıxmalısınız. Hələ isə bu qədər, ümid edirəm ki, detallı olaraq başa sala bildim və başqa videolarda görüşmək ümidi ilə sağlıqla qalın.